Tchau. Bir çox insan üçün chipslərdən imtina etmək demək olar ki mümkün deyil. Əksəriyyət chipslərin yağ, karbohidrat, natrium və təbii ki, kalorilə zəngin olduğunu bilir, amma onu qida rasionundan çıxara bilmir. Dərinizi qocaldır. Demək olar ki hər kəsin ləzzətli söhbətli chipslər ən zərərli qoruyucular arasında yer alır. Chipsi yemək sizə kökəlməyə başa gələcək, xolesterol və xərçə ilə mükafatlandıracaq. Dəridən dırnağa də bir çox əzanıza zərər verəcək, çünki chipslərin tərkibində çox miqdarda yağ, duz və çoxlu zərərli karbohidratlar var. Organizm istehlak edilən artıq tuzun neytrallaşdırmağa və radan qaldırmağa çalışarkən, o dəridəki hüceirlərdən daha çox maye çəkir. Nəticədə maye çatışmazlığı səbəbindən dəriniz daha quru olur. Yağda qızardıldığı üçün çipslər qocalma prosesini sürətləndirən və dərinin elastikliyini zəiflədən sərbəst radikallar buraxırlar. Bir çox işlənmiş qidalar kimi kartof çipslərində də diabet, insult və ürək-damar problemləri ilə əlaqəli trans yağlar var. Bu qeyri-sağlam yağlar dərininizi günəşin ultravibənyə şüallarının zərərinə qarşı daha həssas edir. Yeyirsinizsə, artıq Xəstələnmisiniz? Əgər çipsi maya sevirsizsə və hər gün yeyirsizsə, həyatınız boyu qorxulu xəstəliklərə düşəcəyinizə zəmanət verilir. Sayısız hesabsız araşdırmaların nəticəsində alimlər müntəzəm olaraq çips yeməyin 7 təhlükəsini sübut ediblər. Çoxsaylı xəstəliklərə, xüsusilə demans və ürək problemlərinin səbəb olan kartof çipsləri həmçinin yüksək təzyiqə səbəb olur. Əgər çips yeməyi sevirsizsə, bu sizi hər porsiyada olan yüksək natrium səviyyəsi səbəbindən hipertoniya, yəni yüksək qan təzyiqi ilə yaşamağınız hesabına başa gələcək. Cleveland Klinikası və Harvard Tibb Məktəbinin məlumatına görə, bu Leynaltlarda olan duz diger qida məhsulları ilə müqayisədə natrium səviyyənizə böyük ölçüdə təsir edir. Amerika Xərçəng Cəmiyyətinin məlumatına görə, işlənmiş qidalarda olan akrilamid adlı kimyəvi maddə kanserogen xüsusiyyətlərə malikdir və müxtəlif xərçəng növlərinə səbəb ola bilər. Chipslərin tərkibində çoxlu xolesterin var və bu ciddi insult təhlükəsi yaradır. Sinqapur Milli Universitetinin məlumatına görə, chips sonsuzluğa səbəb olur. Harvard Tibb Məktəbinin araşdırmalarına görə də transyağlar qadınlarda sonsuzluq riskini artırır. Əsrin faciəsi transyağlar. Chipslərin zərərli təsirləri təkcə fiziki sağlamlıqla məhdudlaşmır. Tərkibinə əlavə edilmiş yüksək miqdarda transyağlar sayəsində psixoloji sağlamlığınızı da riskə atırsınız. Abş Milli Tibb Kitabxanasında dərc edilən 2016-cı il araşdırmasına görə, transyağların artan istehlaki depressiya şansının artmasına səbəb olur. Bundan əlavə transyağlar sonsuzluq, qaraciyər xəstəlikləri, xərçəng, Alzheimer və Parkinson kimi xəstəliklərə səbəb olur. Chipslərin tərkibində çox miqdarda duz, karbohidrat və yağ olduğuna görə onu yemək yağışmaqla eyniləşdirilir. Duza qarşı kampaniyaya başlayan Ümumdüniyyə Səhiyyə Təşkilatı gündəlik duz istehlakının 3 qramı keçəndə insult və infarkt riskinin 2 dəfə artdığını bildirir. Hamilə qadınlar chips istehlak etdikdə chipsin zərərli təsiri gələcək körpüyə də təsir edir. Körpələr ana bətnində olar, kəndə ciddi sağlamlıq problemləri ilə üzləşirlər. Kartof qızartması və digər qızardılmış qidalarda bişmə temperaturu 120-dən çox olduqda akrilamid adlı zərərli maddə əmələ gəlməyə başlayır. Mütəxəssislər həmçinin müəyyən ediblər ki, chipslərin tərkibində kimya plastik sənayesinin istifadə edilən və siqaretin tərkibində xarçanğı olan təhlükəli kimyəvi maddə olan akrilamid var. Bu maddə uzun müddət istehlak edildikdə ateroskleroz, iltihablı xəstəliklər, piylənmə və xərçəng kimi xəstəliklərə səbəb olur. Chipslərin təhlükəli olmasının səbəblərindən biri də chipslərin qızartma prosesində yüksək miqdarda yağ qəbul etməsi və buna görə də yüksək kalorili olmasıdır. İldə 9 kilo yağ. Hər bir chips paketində 25-33 qram arasında yağ var. Ürək üçün son dərəcə zərərli olan yağın miqdarı 20 qramı keçməməlidir. Araşdırmalara görə chips yeyən uşaqlar ildə təxminən 9 kilo yağ yığırlar. Ümumdünya Səhiyyə Təşkilatı və Amerika Qida və Dərman Administrasiyasına görə bir yetkin insan gündə cəmi 6 qram duz və 65 qram yağ istehlak etməlidir. Yəni gündə 2 paket chips yeyən uşaq üçün bu rəqəmlər təhlükəli həddə çatır. Azərbaycanda satılan kartof chipslərinin paket məlumatlandırılmasında neçə faiz doymuş yağ, neçə faiz trans yağ olduğu göstərilmir. Britaniya ürək fondunun məlumatlarına görə 100 qram kartoq çipsindəki doyğunmuş yağ nisbəti 10 qrama qədər, trans yağ nisbəti isə 3 qrama qədər ola bilər. Bu zaman 100 qram chips qablaşdan uşaq böyülərin istehlak etməli olduğu qədər yağ istehlak edir. Təəccüblüdir ki, chipslər çoxlu boş kaloriativ aidır və bu da onun miqdarından daha çox istehlak etməyə imkan verir. Yəni chipsdən doymaq mümkün deyil. Eyni zamanda chipslərin tərkibindəki yağlar ümumiyyətlə aterosklerotik yağlar olduğundan trans yağlar damarların tıxanmasına səbəb olur. Ürəyə qidalanan damarlar yağlarla tıxandığı üçün ürək normadan çox işləyir və infarkt riskini 2 dəfə artırır. Abişin Kaliforniya Universitetinin chipslər üzərində apardığı başqa bir araşdırma terməyə görə doymuş yağ istehlakı 20 qramı keçdikdə piylənmə riskinin 80 faiz, ürək xəstəlikləri riskinin isə 60 faiz artdığı müşahidə edilib. Tədqiqatlar açıqlağlıqla nəticələr açıqlayır. Yuxarıda qeyd etdiyimiz tədqiqat nəticələrinə görə çipslərin nə qədər zərərli olduğu daha yaxşı anlaşılır. Dünyanın ən böyük elmi tədqiqat mərkəzlərinin, universitetlərin araşdırması bu zərərin real olduğunu təsdiqləyir. Çipslərin zərərləri bunlarla məhdudlaşmır. Onların insan sağlamlığına və orqanizminə zərərləri sırasına sağlam olmayan çəki artımı, yüksək natrium, yüksək qan şəkəri maddə xəstəliklərini də əlavə etmək olar. Kartof özü normal halda olduqca faydalı tərəvəzdir. Tərkibində kalyum və C vitamini var. Lakin trans yağlarda qızardılan kartof çipslərinin qida dəyəri qısa zamanda yox olur. Buna görə də qeyri-sağlam çəki artımına səbəb olur. Çipslərdə yüksək miqdarda olan və çin duzu kimi tanınan monosodium uşaqlarda çipsaslığına səbəb olur. Ancaq uşaqlarda rast gəlinsə də, böyüklərdə ikinci tip şəkərli diabet, ürək-damar xəstəlikləri, yüksək təzyiq, piylənmə və daimi yorğunluğa da səbəb olur. Asma, epilepsiya tutmaları, yorğunluq, zəiflik, ağciyərlərdə sıxlıq massə və ürək döyüntüsü kimi nəticələri səbəb ola bilər. Tərkibindəki yüksək natrium səbəbi ilə qan təzyiqinin sürətli ürək çatışmazlığı, koroner ürək xəstəliyi və böyrəy xəstəliklərinə də səbəb olur. Chips kimi yağlı, duzlu və işlənmiş qəlyanaltlar insanlarda mədə xəstəliklərinə də səbəb olur. Yüksək yağlı qida olduğu üçün mədə turusunun ifrazını artıra bilər ki, bu da mədə yanması və ya gastritə səbəb ola bilər. Chipslərdəki yüksək duz tərkibi natrium istehlakını artıra bilər. Həttin artıq duz istehlaki bəzi insanlarda mədə şişməsi, su toplama və yüksək təzyiq kimi problemlərə səbəb bə ola bilər. Çipslərin tərkibində işlənmiş taxıllar, süni dadlandırıcılar və rəngləndiricilər, konservantlar kimi bir sıra əlavələr olur. Bu əlavələr həzm problemlərinə və mədə narahatlığına səbəb ola bilər. Bəzi çipslər buğda, arpa və ya çovdar kimi taxıllardan hazırlanıbə bilər, amma bu halda da gluten dözmüzlüyü və ya çölyak xəstəliyi olan insanlar üçün gluten istehlaki mədə narahatlığına, şişkinliyə, qaz problemlərinə və ishalə səbəb olur. Hər kəsin həzm sistemi fərqli olduğu üçün çipslərin mədə narahatlığına səbəb olma dərəcəsi insandan-insana dəyişə bilər. Bəzi insanlar chipsləri asanlıqla istehlak edə bilsələr də, bəziləri mədə problemləri ilə üzləşə bilər. Həzm sisteminin sağlamlığını qorumaq üçün balanslaşdırılmış pəhriz yemək, təzə və təbii qidalar seçmək, işlənmiş qəlyanaltıları məhdudlaşdırmaq vacibdir.